Cəmiyyətdə müəllimlik peşəsi. Müəllimlik peşəsi özünə məxsus xüsusiyyətlərə malikdir. Bu xüsusiyyətlər pedaqoji əməyin obyektində, onun məqsəd və vəzifələrində, vasitə və yollarında, nəhayət əməyin nəticəsində özünü göstərir. Müəllimlik peşəsinin tarixi eradan çox-çox əvvəllərə gedib çıxır. Tarixi faktlar sübut edir ki, ilk müəllimlər kahinlər olmuşlar. Onlar əvvəllər uşaqları öz ailələrində öyrətmiş, sonralar isə xüsusi kahin məktəbləri açmışlar. Platon, Pifaqor kimi mütəfəkkirlər məhz kahin məktəblərində təhsil almışlar. Bu məktəblərin ilkin yarandığı yer isə qədim Misir və Yunanıstandır. Müəllim dedikdə, cəmiyyətin əqli, mənəvi keyfiyyətlərini yönləndirən, formalaşdıran müdrik şəxs başa düşülür. Cəmiyyət inkişaf etdikcə, onun sənəti də inkişaf edərək təkmilləşir, bəzi məqamlarda çətinləşir. Ona görə də müqəddəs simalar, görkəmli filosoflar, ictimai xadimlər, kamil pedaqoqlar müəllimlik sənətinə yüksək qiymət vermiş, onun cəmiyyətdəki rolunu dəyərləndirmişlər. Məsələn, İslam Peyğəmbəri əleyhissalam elm öyrənməyi dünyada görülən işlərin ən yaxşısı adlandıraraq bildirib ki, mən müəllim olaraq göndərildim. Mən gözəl əxlaqı tamamlamaq üçün gəldim. Sokrat deyirdi ki, hər hansı bir çəkməçinin pis ayaqqabı tikməsi Yunan xalqına heç bir ziyan vurmaz. Lakin müəllim səhv etmiş olsa, pis tərbiyə versə, Yunan xalqı məhv olar. Böyük dövlət xadimi Türkiyəni azadlığa çıxarmış Mustafa Kemal Atatürk cəhalətin, geriliyin aradan qaldırılmasında müəllimin öhdəsinə böyük vəzifələr düşdüyünü göstərərək demişdir. Milləti azad edənlər yalnız və yalnız müəllimlərdir. Müəllimdən, marifdən məhrum bir millət hələ millət adını daşımağa layiq deyildir. Ona adi kütlə deyirlər. Bir kütlənin millət ola bilməsi üçün mütləq yaxşı müəllimlərə möhtacdır. Görkəmli pedaqoq Qənizadə müəllim şəxsiyyətini, müəllim əməyini bu cür qiymətləndirmişdir. Müəllim evi kitabxanadır, istirahəti dəftər yoxlamaqdır. Nəğməsi uşaqların səs küyüdür, qazancı el məhəbbətidir. Ulu Öndər Heydər Əliyev cənabları isə demişdir, mən yer üzündə müəllimdən yüksək və şərəfli ad tanımıram. Bu kəlamlardan aydın olur ki, müəllimlik olduqca şərəfli, məsuliyyətli və çətin sənətdir. O, xüsusi səriştəli adamlar tələb edir ki, belə adamlar öz həyatlarını gənc nəslin tərbiyəsinə həsr edir, müxtəlif zamanlar arasında əlaqə yaradır, yer üzünün əşrəfi sayılan insanı yetişdirir. Deməli, müəllim sadəcə olaraq intellektual şəxsiyyət deyil, yaradıcı ziyalıdır. Bəstəkar, yazıcı, rəssam, heykəltaraş insan zövqü cilalayıb sahmanladığı kimi müəllim də idraki tənzimləyir, hiss və əqlin vəhdəti zəminində təfəkkürü pərvazlandırır. Pedaqoji əməyin mahiyyəti təkcə müəllimin uşaqlara münasibətindən deyil, eyni zamanda şagirdlərin müəllimə münasibətindən də asılıdır. Pedaqoji əməyin mahiyyəti təkcə müəllimin uşaqlara münasibətindən deyil, eyni zamanda şagirdlərin müəllimə münasibətindən də asılıdır. Müəllim uşaqlara yalnız bilik, bacarıq və vərdişlər aşılamaqla kifayətlənmir, həmçinin onlarda mənəvi keyfiyyətlər də formalaşdırır.
Bu zaman onların yaş xüsusiyyətlərini, ailə mühitlərini nəzərə alır. Deməli, müəllim təlim-tərbiyə verdiyi uşaqların ailələri ilə də ünsiyyətdə olur. Yeri gəldikcə, valideynlərə də tövsiyələr verir. Onları pedaqoji cəhətdən marifləndirir və müəllimlik yeganə əmək sahəsidir ki, işi görən özü öz əməyini qiymətləndirir. Yəni, müəllim uşaqlara verdiyi biliyin nəticəsini özü yoxlayıb dəyərləndirir. Bütün bunlar müəllimin cəmiyyətdə nüfuzunu, mötəbər sima olduğunu təsdiqləyir. Təsadüfi deyil ki, qədim Yunan filosofu Platondan atasını, yoxsa müəllimini çox istədiyini soruşmuşdular. O, belə demişdi, atam məni göydən yerə endirmişdi, müəllimim yerdən göyə qaldırdı.